Hər iki uşaqla bağlı yanvarın 3-ü 2024-cü il tarixdə saat 15-16 radələrində Şəki rayon Mərkəzi Xəstəxanasının təcili yardım bölməsində müraciət edilib. Daxil olarkən Məmişov Yusif İsmailovun vəziyyəti ağır olub, hərarət 39 dərəcə olub, SPO 90% olub, ilkin müayinələr, qanın analizi, döş qəfəsinin ilkin müayinəsi olunub. Məmişov Yusif İsmailovun vəziyyəti ağırlaşıb, xəstəyə pediatrın, reanimatoloqun baş həkimlə birgə baxışı keçirilib. Əlavə müayinələr, qan analizləri aparılıb, reanimasiya şöbəsinə köçürülüb, pnevmoniya ilə ağırlaşmış qızılca diaqnozu qoyulan azyaslı gecə saatlarında intubasiya olunaraq süni tənəffüs aparatına qoşulub, bütün reanimasyon və intensiv terapiya tədbirlərinə baxmayaraq azyaslı 6 yanvar tarixində saat 05:50 radələrində ağciyər ürək çatmamazlığından dünyasını dəyişib. Qardaşı Məmişov Əli İsmailoğlu da 03.01.2024-cü il tarixində Şəki rayon Mərkəzi Xəstəxanasının təcili yardım bölməsinə gətirilib. Daxil olarkən vəziyyəti orta ağır olub. Xəstənin valideynləri müalicədən imtina edərək onun şöbədən çıxarıblar. Təcili yardım bölməsində xəstəyə yenidən ixtisaslı həkim müayinələri, laborator analizləri və tibbi yardımlar göstərilib. Qeyd edək ki, Şəkinin Sarıca kəndinin tibb məntəqə rəhbəri az yaşlının ailə üzvləri ilə uşaqlarının peyvəndə cəlb olunması zərurəti ilə əlaqədar dəfələrlə profilaktik söhbətlər aparıb. Ancaq valideynlər peyvətdən imtina ediblər və bu barədə izahatları da alınaraq sənədləşdirilib.